inşallah cəmiyyət olaraq hər cür problemin öhdəsindən gəlməyə qadirik. Dünyada baş verən iqtisadi böhran, maliyyə böhranı, onun ölkəmizə təsiri, hal-hazır ki, real vəziyyət, görəsən, insanlarımız arasında necə qarşılanır? Onların əhval-ruhiyyəsi necədir? Əməkdaşımız Aqil bunu öyrənmək istəyib. İzləyin. Dünyada baş verən iqtisadi proseslər Azərbaycandan da yan keçmədi. Bu yoldan çıxış ilk növbədə iqtisadi vacib islahatlar aparmaq, digər isə xalqın psixoloji hazırlığıdır. Ən azından Birinci Dünya müharibəsindən tutmuş indiyə qədər böyük çətinliklər keçmişi. Amma sonda xalqımızın iradəsi nəticəsində bu çətinlikləri də dəf edə bildik. İnanırıq ki, bu sınaqdan da dövlətimiz üzə çıxmağı bacaracaq. Döyüş qabağı rəqibinin güclü olduğunu anlayırsansa, mütləq mübarizənin ağır olacağına bəri başdan psixoloji cəhətdən hazır olmalısan. Əks halda gözləmədiyin zərbələr məğlubiyyətini qaçılmaz edəcək. Bu yanaşmanı istənilən sahəyə şamil etmək olar. Dünyada baş verən iqtisadi proseslər elə bu dünyanın tərkib hissəsi olaraq Azərbaycanda da hiss olunur. Ancaq hər bir ailənin büdcəsinə təsir edən mövcud iqtisadi vəziyyətdən çıxış yolları ən müxtəlif istiqamətlərdə araşdırılır, konkret addımlar atılır. Ölkə başçısının da təbiri ilə desək, vəziyyətdən tez və minimum ziyanla çıxmaqdan ötürü bu yolda sadə vətəndaşların da üzərinə müəyyən iş düşür. Bəli, təcrübə göstərir ki, istənilən böhran həddini vətəndaş cəmiyyətinin dəstəyi ilə dəf etmək daha az etkisiz olur. Məsələyə vur demək vurmaqdan da irəlidir prizmasından yanaşsaq, bu işdə vətəndaşın dəstəyi proseslərə mane olmamaq, mövcud durumdan öz xeyrinə yararlanmamaqdan ibarətdir. Bəyat çətinlikdir, çətinlik olsa indi əziyyət çəkirik, kişi əziyyət çəkməlidir. Belə düzdür, çətinlikdir, əziyyət çəkirik, pul qazandıq, belə inşallah çətinlikdən də çıxarıq, dövlətimiz imkan verməz belə çətinliklərdə qalaq. Yorulmayasın, necədir işlər, gedir? İşlər gedir, hə? Allahın köməkliyi ilə xırda-xırda, yavaş-yavaş gedir. Neçə ildir bu sənətlə məşğulsunuz? 20 ilə yaxındır. Bu 20 ildə hər hansı belə deyək də, bax, belə bir çətinliklərlə rastlaşmışsınız mı? Nu, olub, əvvəllər olub. İndi 5 ildən bir, 3 ildən bir belə çətinliklər olur. Allahın köməyi ilə biz adlanmışıq bu çətinlikləri. Şükür Allaha, indi yenə də adlayarıq. Bəlkə bir tamını özündə baxasan. Qəşəngdir, hop, daha sonra ürəksiz verdin, ha? Hə? Ürəklə verdi. Sevinərsən. Allah təala birinci insana can sağlığı versin. İkinci də hər şey düzələr də. Belə şeylər düzələr, müvəqqəti şeylərdir. Qədimdə, dünyada və daxildə baş verənləri adamların əhval-ruhiyyəsinə öyrənməkdən ötürü bazarlara üst tuturdular. Bütün problemlərin piştaxta arxasında çözüldüyü bu məkan həmişə maraqlı olub. Elə bizi də bura bu maraq gətirdi ki, görən adamlar mövcud durumla bağlı nə düşünür? Dözməliyik biz. Bir millət yox, gərək bir prezident yox, hamı çalışmalıdır. Hamı bu vəziyyətdən çıxmalıdır. Deyəsən, ayağımız düşərli oldu. Bizi görən kimi alıcıdan giləylənən bir satıcının müştərisi çıxdı. Sən ucuz sat alım da. Təzə bazarda şoraba 1 manatdır, burada 1 manat 50 qəpiyədir. Təzə il girəndən bəri 1 manat satam, gəl al. 1 kilo xiyar vericinə, 1 kilo pomidor ver, 1 kilo badım sat. Heç olmasa yüzün güldümü, bir bax görün bax, bax da bax. Bunu yalan yerdim, adamın yüzü gülər. Çalış həmişə belə gəl, bazarlıq elə, heç olmasa yüzü gülsün də. Baş üstü. Ucuzluq eləsələr alarıq. Bax, böhrandır, hamımıza təsir eləyir. Elə ki, mən qarşıma. Belə deyək, bu böhrandan necə çıxmaq lazımdır? Bir-birin millət yola verməlidir. Aha. Əsas biz bir-birimizi yola verməsək qalan şey boşdur. Bir-bir məndən razılaşdı. Mən deyən qiymətə versin. Mən ondan ucuz alıb ucuz da sataram. Cəmaat hamısı elə bu formada gedir. Şərti şumda kəsirək xəyərbəndə davalaşmaya. Həmişə gəlib buradan alacaqsa. İnşallah. Müqavilə imzalandı. Bax, oldu qardaş. Oldu. Sağ ol. Buranın abu havası da bir başqadır. Adam girəndə çıxmaq istəmir. Satıcıların baməzə atmacaları, şirin zarafatları, ilanı yuvasından çıxaran şirin dilləri insana müsbət enerji verir. Neçədir? Kilo eləyim, bir manat olsun da. Neçədir kilosu? Neçədir? Allah onu bir manata satırdım, indi gördüm çəkirlər, dedim 50 qəpiyə al. Çək 2 kilo. Görsən, 50% endirmirəm. 50% bizdən bilən. Hə, indi mənə məlum oldu ki, bazar ona görə insanları çəkir ki, burada hər şey, hətta insanlar da çox sadə və səmimidir. Dedikləri fikirlər, inandıqları gələcək kimi. Təhribatçılar, işbazlar, dəllallar ciddi şəkildə cəzalandırılır və cəzalandırılacaqlar. Azərbaycanda son illər ərzində əldə edilmiş uğurları biz qoruyacağıq. Ölkəmizin
sürətli inkişafını təmin edəcəyik. İmkan verə bilməli ki, kimsə bu vəziyyətdən öz şəxsi maraqları üçün istifadə etsin. Və sıravi insanların və dövlət başçısının verdiyi mesaj.